Zibil atmaq adı ilə kənar əraziyə çıxan şəxslər məsuliyyətə cəlb olunacaq. Kanal 8 xəbər verir ki, bunu Baş Dövlət Yol Polis İdarəsinin şöbə rəisi Kamran Əliyev Nazirlər Kabineti yanında operativ qərargahın briefingində çıxışı zamanı deyib. Onun sözlərinə görə zibil atmaq adı ilə qonşu məhlələrə getmək qəti qadağandır. Bunu edən şəxslər qanunla müəyyən edilmiş qaydada məsuliyyətə cəlb ediləcək.